Salam dəyərli izləyicilərim. Bu gün sizə Savalanda Kisot torpağının içində yerləşən yaşayışlı, iki otaqlı bu gözəl mənzilisi təqdim edirəm. Əzizlərim, bura bizim qonaq otağımızdır. Görürsünüz, maşallah, qonaq otağı da çox böyükdür. Bura sanuzel. Burada bizim mətbəximiz. Əziz izləyicilərim, evimizin qiyməti 9500 manatdır. Real alıcı ilə qiymətdə razılaşma ideyası tərəfindən olacaq. Evimizin qəşəng güllü çiçəkli həyəti. Görürsünüz əzizlərim, maşallah çox gözəl evdir. Hər kim alsa Allah xeyir versin.